Dekabrın 26-sında Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Qala Pirallahı avtomobil yolunun ikinci hissəsində aparılan yenidən qurma işləri ilə tanış oldular. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov dövlət başçısına məlumat verdi ki, uzunluğu 21,6 kilometr olan Qala Pirallahı avtomobil yolunun tikintisi layihəsinin 7 kilometrlik ikinci hissəsinin yenidən qurulması işləri tamamlanıb. Yolun inşası Prezident İlham Əliyevin sərəncamları ilə təsdiq edilmiş, Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramı, həmçinin paytaxtın nəqliyyat sisteminin təkmilləşdirilməsi üzrə əlavə tədbirlər planı əsasında aparılıb. Birinci texniki dərəcəli Qala Pirallahı avtomobil yolunun 7 kilometrlik hissəsi 6 hərəkət zolaqlıdır. Hər bir hərəkət zolağının eni 3,75 metrdir. Ümumi eni 34 metr olan yol üzərində vətəndaşların rahat və təhlükəsiz hərəkətinin təmin edilməsi üçün piyada səkiləri inşa edilib. Asfalt beton örtüklü yol üzərində drenaj xətti çəkilib. Müntəzəm sərnişin daşıma ilə məşğul olan avtobusların ümumi hərəkətə mane olmadan dayanacaqlarda saxlaması üçün 14 xüsusi avtobus dayanacaqları inşa olunub. Tikinti işlərindən sonra zəruri olan yerlərə yol nişanları və məlumat verici lövhələr quraşdırılıb, yol cizgi və yol göstərici xətlərin çəkilişi işlər aparılıb. Bütün işlər tərtib olunmuş qrafika uyğun texnoloji ardıcıllıqla riayət olunmaqla və yüksək keyfiyyətlə aparılıb. Layihənin reallaşdırılmasında əsas məqsəd həm şəhər mərkəzi, Mərdəkan və Bilgə istiqamətində, həm də Qala və Pirallah istiqamətində rahat və təhlükəsiz avtonəqliyyat əlaqəsini təmin etməkdir. Xatırladaq ki, yolun 4 hərəkət zolağından ibarət olan 14 kilometrlik hissəsi 2014-cü ilin oktyabr ayında istismara verilib. Yolun 6 hərəkət zolağından ibarət olan ikinci hissənin tikintisinə isə 2015-ci ildə başlanmışdı. Bu cür keyfiyyətli yolların salınması dövlətin sosial yönümlü siyasətinin uğurlarıdır və ilk növbədə vətəndaşların rahatlığının təmin olunmasına yönəlib. Yolların bu cür müasir səviyyədə inşası digər tərəfdən də inkişafa təminat verir, dövlətin həyata keçirdiyi məqsəd yönlü siyasətin bəhrələrinin verdiyini göstərir. Məhz bunun nəticəsidir ki, paytaxtın Əli İsazadə küçəsinin yenidən qurulması işləri də yüksək keyfiyyətlə aparılaraq yekunlaşdırılıb. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Binay qəsəbəsinin Əli Sezadə küçəsində aparılan əsaslı yenidən qurma işləri ilə tanış oldular. Paytaxtın Xəzər rayonunun Binay qəsəbəsinin daxili avtomobil yollarında yenidən qurma işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında dövlət başçısının imzaladığı sərəncama uyğun olaraq Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan işlər yüksək keyfiyyətlə yerinə yetirilib. Əhali arasında sütçülük safxozuna gedən yol kimi tanınan yol uzun müddətdir ki təmir olunmadığı üçün hərəkət hissəsi sıradan çıxmış vəziyyətdə idi. 4,5 kilometrlik yolun həm də ensiz olması nəqliyyat vasitələrinin xüsusən də payız-qış mövsümündə hərəkətində xeyli çətinliklər yaradırdı. Artıq bu problem tam aradan qaldırılıb. Əli İsazadə küçəsinin yenidən qurulması layihəsi çərçivəsində yol yatağının eni 20-22 metrə qədər genişləndirilib. Yol boyu vətəndaşların rahat və təhlükəsiz hərəkəti üçün piyada səkiləri tikilib. Sutkanın qaranlıq saatlarında hərəkətin normal təşkili üçün yol boyu müasir işıqlandırma sistemi qurulub. Bundan başqa layihə çərçivəsində sədd sularının yolun hərəkət hissəsindən normal kənarlaşdırılması üçün zəruri olan bəzi yerlərdə yeni yağış kanalizasiya sistemi yaradılıb. Yenidən qurma işləri çərçivəsində kommunikasiya xətləri kənara köçürülüb, zəruri olan yerlərdə yol yatağının yararsız quruntu qazılaraq çıxarılıb, bunun əvəzinə karbonat materialı tökülərək kipləşdirilib. Daha sonra yol əsasının inşası və yola yeni asfalt beton örtüyünün döşənməsi işlər aparılıb. Sadalanan işlər yekunlaşdıqdan sonra hərəkətin normal təşkili üçün zəruri olan yerlərdə 17 yol nişanları quraşdırılıb. Yol cizgi və yol göstərici xətləri çəkilib. Yenidən qurulan avtomobil yolu Heydər Əliyev prospekti Havalimanı Mərdəkan avtomagistralındakı mövcud yol qovşağından istifadə etməklə Binə qəsəbəsinə, Mərdəkan, Bilgə, Qala, Pirallahı qəsəbələrinə və şəhərin mərkəzinə doğru əhalinin rahat gediş və gəlişini təmin etməyə imkan verib.